Nazirlər Kabineti yanında operativ qərargahın tərtib etdiyi qrafika uyğun olaraq dövlət qulluqçularının və deputatların vaksinasiyası həyata keçiriləcək. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Stat. Bildiyiniz kimi ilk növbədə tibb işçilərinin, daha sonra isə hüquq mühafizə orqanlarının əməkdaşlarının və digər şəxslərin vaksinasiyası həyata keçiriləcək. Burada əsasən təhlükəsizlik və daha çox yoluxma ehtimalı olan şəxslər nəzərə alınır. Bunun üçün deputat, tibb işçisi olmaq önəmli deyil. Qrafika uyğun olaraq Milli Məclisin deputatları, o cümlədən Milli Məclis aparatının işçiləri də vaksinasiyadan keçəcəklər deyə komitə sədri bildirib. Prezident İlham Əliyev Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı bir sıra tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bir sıra ailələrin 2021-2025-ci illər ərzində mərhələlərlə mənzil və ya fərdi evə təmin edilməsi üçün Azərbaycan Respublikasının Prezidenti ilə razılaşdırmaqla tədbirlər planını təsdiq edib həyata keçirilməsi ilə bağlı qərarlar yer alıb. Orada mənim mülküm olaraq göstərilən heç nə mənə və mənim yaxın qohumlarıma aid deyil və heç vaxta olmayıb. Bunu Rusiya Prezidenti Vladimir Putin müxalifət lideri Aleksey Navalny'nin araşdırmasını şərh edərkən söyləyib. Bu filmi sadəcə bu cür məlumatları izləmək üçün boş vaxtım olmadığına görə izləmədim. Köməkçilərin mənə gətirdiyi video seçimlərə göz gəzdirdim. O vurğulayıb. Putinin fikrincə, həmin araşdırma montaj və kompilyasiyadır. Dövlət başçısı deyib ki, Putin üçün malikanə, ən böyük rüşvətin tarixçəsi filmində adı çəkilən şəxslərin bəzilərini ümumiyyətlə tanımır. Xatırladaq ki, Rusiyalı müxalifətçi Aleksey Navalny'nin həbsindən bir gün sonra onun YouTube kanalında Rusiya Prezidenti Vladimir Putin'in yaxın ətrafı ilə birgə qurduğu korrupsiya sxemləri və malikanəsi barədə 2 saatlıq sənədli film yayımlanıb. Araşdırma videosu qısa zamanda 86 milyondan çox izlənib və Azərbaycan da daxil olmaqla bir sıra ölkələrin trend videolar sırasında yer alıb.